Bugün səhər saatlarında Quba Qonaqkent Muçu avtomobil yolunun Təngədərəsi adlanan keçid hissəsində qaya parçaları yolun gediş-gəliş hissəsinə düşmüşdü. Hal-hazırda insanların gediş-gəlişini bərpa etmək üçün 11 saylı xüsusi təyinatlı yol istismar idarəsinin texnikası və əməkdaşları qaya parçalarını yoldan götürmək üçün çalışırlar. Quba Qonaqkent Muçu avtomobil yolunun 31-ci kilometrliyində yolun bağlanmasına görə 20-dən artıq yaşayış məntəqəsinin rayon mərkəzi ilə nəqliyyat əlaqəsi kəsilib. Səhər də tezdən yoldayım. Bu vaxt etməli ki, yol açılmır. Təbii trafik. Yol bağlanıb, biz rayonla əlaqəmiz kəsilib. Hal-hazırda mən özüm aşağı xidmətə getməliyəm. Yol yoxdur. 4 saatdan yuxarıdır ki, yol bağlıdır. Hal-hazırda işlər gedir, gözləyirik. Bugün səhər saat 6-7 radələrindən Quba Qonaqkent Muçu avtomobil yolunun 31-ci kilometrində qaya uçması nəticəsində yol bağlanıb. Tərəfimizdən tədbirlər görülür, xüsusi texnikalar cəlb olunur avtomobil yolları tərəfindən. Qaya parçaları qaz xəttinin üzərinə düşüb. Təbii qazın verilməsində fasilə yaranıb. Elektrik enerjisinin verilməsində yaranmış fasilənin aradan götürülməsi üçün materialların daşınmasında çətinlik yaranıb. Hazırda yolun açılması istiqamətində işlər görülür. Çətinliklərə baxmayaraq materiallar əllə daşınaraq yolun əks tərəfində yük maşınlarına yüklənərək daşınır. Aydın Adgözəlov bugün informasiya proqramı üçün.